Həyatı təhdid edən bir hadisədən sonra başlayan və həyat keyfiyyətini aşağı salan psixoloji problem bu ruhi vəziyyətlə hər kəs üzləşə bilər. Psixoloji travma nədir? Negativ hadisələrin xatırlanmasından necə qurtulmaq olar? Mövzu ilə bağlı hər şeyi müzakirə edəcəyik. Dəyərli tamaşaçılarımız, həyatımızda psixoloji və ya bizim dildə desək psixi travmalar çox olur. Mütəxəssislər biz psixi travma deyirik bunlara. Bu psixi travmalardan sonra adam var, tez ayılır, adam da var, ayıla bilmir və posttravmatik stres pozuntusu yaşayır. Yəni mövzumuz posttravmatik stres pozuntusu olacaq. Ayırbənin əfrində ölkənin ən rahat ailə sağlamlıq proqramı məhz sizin üçündür. Hər zamanki məkanda sizi gözləyəcəyik.